Salam əziyyətin sinif şagirdləri, iki dəyişənli xətti sistemlər tənliyinin toplama üsulu həlli mövzusunu davam edək. Səhifə 184-də işləyəcəm bu günləri. Çalışma 5-ə qədər izah etmişdim. Çalışma 5-ə baxaq. Çalışın bu videodan əvvəlki video dərsləri mütləq izləyəsiniz ki, indi buradakı çalışmaları da mən işlədikdə başa düşmüş olasın. Çünki dərsin əvvəlində bir-bir izah etmişəm toplama üsulu ilə necə həll edirik. Çalışma 5-də deyir ki, y^2 + x^5 şəklində verilmiş tənliyin qrafiki aşağıda verilmiş nöqtələrdən keçir. Aha. Bu funksiya bizə bu funksiya verilib. Tənliyimiz verilir. Tənliyimizin qrafiki deyir ki, A, 5, 5, B, mənfi 2, 2 nöqtələrindən keçir. Nöqtələrindən keçmək nə deməkdir? Siz bunu gördüyünüz zaman, bu nöqtələrdən keçmək gördüyünüz zaman aparırsınız funksiyamız, hansıda sizin tənliyimiz y^2 + x^B-dir. Aparın qiymətləri, x-ın, y-ın qiymətlərini yerinə qoyun. X-ın, y-ın, bax bu da x-ın, bu y-ın qiymətləridir. Yerinə qoyub tənliyimiz sistem tənliyi alın. Bu sistem tənliyikdə baxın, x-in yerinə kx deyil, x-in yerinə 5 qoysan 5x üstə gəl b bərabərdir y-a. Y 5-dir. İndi ikinci dəfə bunu qoyuram yerinə. X-in yerinə mənfi 2 qoyuram. Mənfi 2k üstə gəl b bərabərdir y-in yerinə mənfi 2 qoydum. Sistem tənliyi aldım. Sistem tənliyikdə toplama üsulu ilə bizə deyir axı. Yəni, dərsimiz toplama üsulusa, biz bunu toplama ilə həll edirik. Əvəz etmə ilə falan da eləyə bilərik. İndi dərsimizə toplamadır deyə toplama ilə həll eləmişəm. Burada toplama üsulunda siz bilirsiniz ki, eyni əmsallı dəyişənlərin işarələri eyni olmalıdır. Baxıram ki, x-ə müsbətdirsə, onda birini mənfi 1-ə vuraram. Mənfi 1-ə vurduğum zaman, bax, vurmuşam. Mənfi 5-qə çıx, 5 bərabərdir mənfi 5-ə. Bu, aşağı olduğu kimi saxlamışam. Mənfi 2-qə üstə gəlb, bərabərdir mənfi 2-yə. Sistemi yenə getmişəm, mənfi 7, k bərabərdir mənfi 7, k bərabərdir 1 tapmışam. K-nı 1 tapandan sonra aparmışam, bax, göstərmişəm. Aparıb burada yerinə qoymuşam. Nə tapmışam burada? K-nı 1 tapmışam, bəli, K-nın yerinə 1 qoymuşam, mənfi 2-ni 1-ə vurmuşam, üstünə B gəlmişəm, mənfi 2, B bərabərdir, mənfi 2 üstə gəl 2, 0. İndi bizə nə bəllidir burada? K-mızın 1 olduğu bəllidir, B-mizin 0 olduğu bəllidir. Y bərabərdir, K-x üstə gəl B tənliyində, B-miz 0-dır, K-mız 1-dir. Ondan nə olacaq? Y bərabərdir, 1 vur X üstə gəl 0 oldu. Y də bərabərdir X-a. Düz xəttin tənliyini deyir ya qurun. Y bərabərdir X şəkildə qurmuş olduq. İndi ikinciyə baxaq. Y bərabərdir, K-x üstə gəl B-də aparıb bu qiymətləri yerinə qoyacaq. Sistem tənliyi alınacaq. Bu x-in qiyməti, bu y-in qiymətidir. Diqqətli olun. X-in qiymətini burada 8 qoysam, 8 vur k üstə gəl b bərabərdir. Y mənfi 1-dir. Mənfi 1-ə. İndi bu b nöqtəsini qoyuram. X mənfi 4-sə, mənfi 4k üstə gəl b bərabərdir. Y 17-dir. İndi baxaq. Burada yenə mən buranı mənfi 1-ə vururam. Mənfi 1-ə vur. Mənfi 1-ə vursam, burada mənfi B eləyim ki, toplama üsulunda bunlar islah olursun. Mənfi 8K çıx B bərabərdir. Mənfi 1-ə, mənfi 1-ə vuranda müsbət 1. Bilirsiniz ki, tənlikdə hər hansı bir həddi, hər hansı bir ədədə vurmaq istəyirəm, tənliyin hər bir həddini həmin ədədə vurmağa məcburam. Mənfi 4K üstə gəl B bərabərdir 17. Davam edək. Mənfi B ilə müsbət B getsə, mənfi 8 qalır, mənfi 4 K eləyəcək, mənfi 12 K bərabərdir 1 ilə 17, 18-ə. K bərabərdir 18 böl, mənfini verirəm qabağa 12, o da bərabərdir 6-ya ixtisar getsə, 3 böl 2 mənfidir, mənfi 1 tam 10-da 5 etmiş olacaqdır. Bunun qiymətini, K-nın qiymətini almışam axı, aparıb hər hansı bir tənlikdə yerinə qoyub B-ni ala bilərəm. Məsələn, mənfi 4 vur, mənfi 1 tam 10-da 5 üstə gəl B bərabərdir 17. 6 mənfi olacaq, amma mənfi olduğuna görə müsbət olacaq. Müsbət 6 üstə gəl B bərabərdir 17, B bərabərdir 17-dən çıxanda 11. Demək, məndə B bərabərdir 11, K bərabərdir mənfi 1 tam 10-da 5 oldu. Uşaqlar, baxın, düz xəttin tənliyini qurmağımız üçün yadınıza saxlayın, sizə düz xəttin tənliyini qur deyir çalışmada. Baxın çalışmaya. Deyir ki, düz xəttin tənliyini qurun. Düz xəttin tənliyini qurmaq üçün sizə mütləq B bəlli olmalıdır, bir də K bəlli olmalıdır. Mən burada nə elədim? Bu Y bərabərdir K üstə gəl B-də nöqtələri yerinə qoydum. K ilə B
beyni tapmağa çalışdım. Əvvəl kanı tapıb, sonra yerini qoyub beyni tapmağa çalışdım. Bunları tapandan sonra indi ilk bərabərdir KX üstə gəl B deyil, düz xəttin tənliyi. Burada yerinə qoyuram. B-nin yerinə 11 qoyuram. K-nın yerinə mənfi 1,5 qoyuram. Yanına X yazıb üstə gəldi işarənin yerinə yazıram. Y bərabər də olduğu kimi qaldı. Demək ki, düz xəttin tənliyi buymuş. Y bərabərdir. Mənfi 1,5 X üstə gəl 11 olacaqmış. İndi gəlin baxaq digər tənliyimizdə. C bəndini yazmışam. Burada gəlin C-yə baxaq. Yenə bizim tənliyimiz nədir? Y bərabərdir KX üstə gəl B-dir. Bunların 3 dənəsini yazmışam ki, başa düşəsiniz. Birini sizə saxlamışam. Y bərabərdir KX üstə gəl B-də. Baxın. İndi yenə nə edəcəm? Sistem tənlikdə Y-ın X-ın qiymətlərini yerinə qoyacağam. Y-ın X-ın qiyməti budur, Y-ın qiyməti budur. Mənfi 19K üstə gəl B bərabərdir Y-ın qiyməti 31. X-ın qiyməti 1 desə, elə K üstə gəl B bərabərdir mənfi 9. İndi nə edirəm? Bu yuxarını mənfiyə vururam. Mənfi 1-ə vur. Mənfi 1-ə vurduğum zaman... Mənfi 19 K olacaq, müsbət 19 K çıx B bərabərdir mənfi 31. K üstə gəl B bərabərdir mənfi 9. Mənfi B müsbət B getdi, toplaya bilərəm. 19 K 20 K. 2 K 20 K elədiksi birlikdə. Mənfi 31 mənfi 9 eləyəcək mənfi 40. K bərabərdir mənfi 2-yə böləndə. K-nı mənfi 2 tapmışamsa, aparıb K-nın yerinə qoyub B-ni tapa bilərəm. Hər hansı bir tənliyə fərqi yoxdur. Rəyli istəyəndə olaya bilərsiniz. Mənfi 2 üstə gəl B bərabərdir mənfi 9-da. B də bərabərdir mənfi 9. Mənfi 2 tərəfə keçəndə müsbət 2 olacaq. B də bərabərdir mənfi 9-un 2 gələndə mənfi 7 etmiş olacaqdır. Sonra... Mənfi 7 etmiş oldu. Aha, indi biz düz xəttin tənliyini rahat qura bilərik. Düz xəttin tənliyini qurmaq üçün bizə K lazım idi, mənfi 2 tapdıq. B lazım idi, mənfi 7 tapdıq. Düz xətti Y bərabərdir KX üstə gəl B deyil, tənliyi bilirsən. B-nin qiyməti mənfi 7-dir, K-nın qiyməti mənfi 2-dir. Yanına X-i yazıram, bərabərdir Y-a. Y bərabərdir mənfi 2, çıx 7 olmuş oldu. Bu şəkildə. Uşaqlar, C bəndini yazmamışam, onu da siz özünüz yazarsınız. Görün, başa düşürsünüzmü? Baxaq, indi çalışma 6-ya. Y bərabərdir KX üstə gəl B tənliyinin qrafiki ordinat oxlarını mənfi 2, 0 və 0, 6 nöqtələrində kəsir. Şagird bu düz xəttin tənliyinin Y bərabərdir 3X 6 şəklində olduğunu söyləyir. Sizcə o haqlıdırmı? Baxaq, görək şagird haqlıdırmı, haqsızdırmı? Baxaq. Bunun üçün nə edirik? Bu X-dir, bu Y-dir, bu X-dir, bu Y-dir. Sistem şəklində tənliyi alın. Sistemi quraq. X-in yerinə mənfi 2 yazsaq, mənfi 2 K üstə gəl B bərabərdir 0. X-in yerinə 0 yazsam, 0 K-ya vuranda 0 üstə gəl B bərabərdir Y-a 6-ya. Sistem tənlikdə birini mənfiyə vurub eniləşirəm. Məsələn, buranı mənfiyə vursam, mənfi 1-ə vur. Gedək. Mənfi 1-ə vursam 2 K. Niyə mənfi 1-ə vuram? Çünki 2 dənə B verib mənə. Biri mənfi, biri müsbət olsa mən onları belə islah apara bilərəm. Yəni toplayanda 0-a gedə bilər. Sonra K bərabər də ədəd ala bilərəm. Çünki bunlar belə tərəf-tərəfə toplayıram. 2 K çıx B bərabərdir 0. 0 üstəki aşağı olduğu kimi qalır. İndi bunlar islah olunsa 2 K-na 0, 2 K bərabər 0-ın 6-ını toplayanda 6, K bərabərdir 3-ə. Baxın. K bərabərdir 3-ə və buradan siz nə görürsünüz? Bax, buradan 0 üstə gəl B bərabərdir 6, 0-dan B ilə B eləyəcək. B bərabərdir 6-ya, düzdürmü? B-miz 6-dır, K-mız 3-dür. İndi şagirdin yazdığı tənliyə baxaq. Y bərabərdir 3, X çıx 6. Y bərabərdir 3-ün qarşısındakı ədəd K-dır, buradakı dayanan B-dir. K-nı 3 alıb. Bəli, doğrudur, K-mız 3-dür. Biz sadəcə B-ni 6 aldıq, amma bu B-ni mənfi 6 alıb. Orada qaldım. Bir dənə də baxaq, uşaqlar görək, həqiqətən 6-mı yoxsa mənfi 6-dırmı? KX üstə gəl, B bərabərdir 6, B bərabərdir 6. Yox, uşaqlar, B müsbət 6-dır. Amma şagird B-ni mənfi 6 alıb. Bax, burada səhvə yol verib şagird. Biz K-ni 3 tapmışıq, onda 3X yazmalıyıq. Bizə KX deyil, K-ni yerinə 3 qoyuram. Burada B-miz müsbətdir deyə, üstə gəl 6 yazmalıyam. Y bərabərdir, KX üstə gəl, B. Amma şagird çıx 6 alıb. Demək ki, burada mənfi 6 yox, müsbət 6 olacaqmış. İndi baxaq çalışma 7-yə. O X oxunu apsisi 6 olan nöqtədə kəsirsə, 7-ni oxuyum hələ bir kitabdan deyir,
Xətti funksiyanın qrafiki OY oxunu absisi 6 olan OY oxunu isə ordinatı mənfi 2 olan nöqtədə kəsir. Bu düz xəttin tənliyini yazın. Baxın uşaqlar, mən sizə əvvəlki video dərslərimizdə də qeyd eləmişəm, indi də deyirəm, yadınızda saxlayın. Əgər OY oxunun absisi 6 olan nöqtədə kəsirsə, onda Y bərabər 0 olacaq. Bax, OY oxunu kəsirsə, çox uşaq səhvə yol verib x-i 0 götürür. Yox. X-i kəsirsə, demək o x-da qiymət alır. X-i kəsəndə onda y-i olmayacaq, y-i 0 olacaq. Y-i kəsirsə, kəsdiyi nöqtə onun qiymət aldığı nöqtədir. Qiymət alırsa y-i, onda onun qarşı x-i 0-a bərabərdir. O x oxunu bax 6 olan nöqtədə kəsirsə, demək y-i 0-a bərabərdir. Siz mötərizə içərisində nöqtə qursaq, y-i ikinci tərəfi 0, absisi isə 6 götürəcəksiniz. Deyəcəksiniz ki, 6 0 nöqtəsidir. Əgər o y-i oxunu mənfi 2 nöqtəsində kəsirsə, siz o y-i, y-i kəsib deyə y-in yerinə mənfi 2 yazın. X onda olmayacaq. X-in yerinə 0 yazırsınız. Bax, bu şəkildə 2 nöqtə əmələ gəldi. Sonra 2 nöqtə üçün sistem tənliyi quracağıq. Yəni sistem tənliyi həll edəcək. Sistem tənliyi düz xəttin tənliyi. Uşaqlar, sizdən ki düz xəttin tənliyi istədi, ona nə edirsiniz? Sizə verilən 2 nöqtəni sistem tənliyi şəkildə yerinə qoyub həll edib K-nı, B-ni tapıb sistem tənliyi bizə düz xəttin tənliyi qurmaqsa bizə K ilə B lazımdır. K ilə B-ni tapın. Sonra düz xəttin tənliyini qurun. Yəni bu qədərdir. Baxaq. Y bərabər K üstə gəl B. Burada indi mən 6 ilə 0 bu x-in, bu y-in qiymətidir. Yerinə qoysam, x-imiz 6-dır. 6K üstə gəl B bərabərdir 0-a. Çünki y 0-a bərabərdir. İndi bunun üçün qururam. X 0-a bərabərdirsə, K-nı 0-a vuranda 0, üstə gəl B bərabərdir, Y mənfi 2-yə bərabərdir. Burada yenə mənfi 1-ə vurum. Mənfi 6 K çıx B bərabərdir 0-a. 0 üstə gəl B bərabərdir mənfi 2-yə. İndi burada mənfi B müsbət B getsə, mənfi 6 K-na 0 toplasa mənfi 6 K bərabərdir mənfi 0 ilə mənfi 2 toplayanda mənfi 2 K da bərabərdir mənfi 2 ilə mənfi 6-ya böləndə müsbət 3-də 1. Müsbət 3-də 1 alınsa indi B-ni tapaq. B-ni tapmaq üçün nə edə bilərik? Uşaqlar, B-ni heç tapmağımıza ehtiyac yoxdur. Baxın, 0 üstə gəl B mənfi 2-yə bərabərdir. 0 mənası yoxdur. B demək mənfi 2-yə bərabərdir. Onda düz xəttin tənliyində bizdə K da var, B də var. B-miz K-mız 3-də 1-dir. Bax, burada 3-də 1-dir. B-miz isə mənfi 2-dir. Yəni, bunları yerinə qoysaq, Y bərabərdir 3-də 1, X, K, B-miz mənfi 2-dir deyə üstə gəl, yox, çıx 2 olmuş olacaq. Çünki mənfi B-dir burada. Başa düşdünüz mü? Bu da oldu bizim düz xəttimizin tənliyi. 7-ci çalışma bu qədər idi. İndi gəlin 8-ə baxaq. 8-ci çalışmada deyir ki, qrafikdə, burada qrafikdə işləməliyik. Şəkil 1-də verilmiş qrafikə görə hər hansı düz xəttin tənliyini yazın. Baxaq, biz qrafiklə işləyərkən, sadə qələm götürüm. Aha, qrafiklə işləyən zaman yanınıza saxlayın. Bax, bu dediyim qaydalar elə qaydalar ki, siz artıq 7-sinizsiniz, 8-9, ondan sonra 10-11-də TDK test problemlərindən istifadə edən zaman, burada orada funksiyalar mövzusunu testi işləyən zaman sizə lazım olan qaydalardır. Baxın, Y oxunu hansı nöqtədə kəsirsə, ora B-dir. Y bərabərdir kx, baxırsınız ki, düz xəttdir əvvəlcə. Qrafikimiz düz xəttdirsə, demək bu düz xəttin tənliyidir. Burada mənə kx üstə gəl B-dirsə, baxıram ki, B-ni hardan bilərəm. B nədir? B, əgər bizim düz xətt Y oxunu hansı nöqtədə kəsirsə, demək sənin B-in həmin ədədə bərabərdir. Baxın, Y oxunu 3 nöqtədə kəsirsə, demək ki, B-in nədir? 3-ə bərabərdir. Bax, B bərabərdir 3-ə. X-i harada kəsir? Mənfi, X bərabərdir, mənfi 2-ə. X-i kəsir. İndi biz burada aparıb yerinə qoyub tapaq. Burada baxırıq ki, Y oxunu hansı nöqtədə kəsib? 3 nöqtəsində kəsib. Y oxunu 3 nöqtəsində kəsibsə, demək ki, Y oxunu kəsəndə nə olacaq? X-i 0-a bərabər olacaq, Y-i 3. Amma X oxunu isə mənfi 2-də kəsib. Mənfi 2-də kəsibsə, onda Y-i nə olacaq? 0 olacaq. Bunu tənlikdə yerinə qoyub yazaq. Bunu tənlikdə Y bölü K üstə gəl 5 şəklində tənlikdə sistem tənlikdə yerinə qoyaq. Demək, K-mı 0-a bərabərdir, X-ini 0-a bərabərdirsə, 0 K-ya vuranda 0 üstə gəl B bərabərdir 3-ə. X-in yerinə mənfi 2 qoysam, mənfi 2 K,
Üstə gəl, B bərabərdir 0-a. İndi mənfi 1-ə vursam, mənfi, gəlmə yuxarını yox, aşağını mənfi 1-ə vuraq. 0 üstə gəl, B bərabərdir 3 qalsın, çünki burada B bərabərdir 3 rahatca var. Mənfi 1-ə vuranda müsbət 2K çıx, B bərabərdir 0 olacaq. Mənfi B ilə müsbət B getdiyi zaman toplayanda 2K bərabərdir 3 olacaq. K bərabərdir 1,5 olmuş olacaqdır. K bərabərdir 1,5. B-miz də buradan rahatça görür ki, B bərabərdir 3-dür. İndi tənliyimiz olacaq. Y bərabərdir KX üstə gəl B şəklindədirsə, K-nın yerinə 1,5X B-mizdəki üstə gəl 3 olmuş olacaq. Y bərabərdir. Bu şəkildə olmuş olacaqdır. Və həqiqətən də uşaqlar bir şey fikir verin ki, sizə nə dedim mən bayaq? Dedim ki, Y oxunu hansı nöqtədə kəsirsə, sizin B-viz həm nədətdir. Baxın, B-miz həm nədətdir. Y oxunu kəsdiyi nöqtədə B nöqtəsi də bunu bilirik. Biz sadəcə nə edirik? Siz əgər şəkilə baxdığınız zaman, uşaqlar, summativdə də belə bir sual var idi sizdə. Şəkilə baxdığınız zaman onun hansı düz xəttin tənliyini qurmaq istəyirsinizsə, birinci Y oxunu hansı nöqtədə kəsib? 3 nöqtədə kəsib. Y-ı 3-də kəsibsə, X-i 0 götürün. Bax, belə bir şey qurun. X-ı 0 götür, Y-ın qiymətini yaz. X-ı kəsdiyi nöqtəni götürəndə Y-ı 0 götür. Sonra bu tənlikdə yerinə qoy, sistem şəklində tənliyi al. Sistem şəklində tənliyi alandan sonra orada K-nı tapırsan. K-nı tapandan sonra yerinə qoyub B-ni tapırsan. B-ni tapmağa da ehtiyac yoxdur. Çünki Y-ı harada kəsibsə, sənin B-nin ona bərabər olacaq. İndi B bəndinə baxaq. Y-ı kəsib. Y-ı kəsib, harada kəsib Y-ı? 1, 2, mənfi 2 nöqtəsində. Y-ı mənfi 2 nöqtəsində kəsib, demək Y-ı mənfi 2-dir. Amma Y-ı kəsəndə X 0-dır. İndi X-ı harada kəsib? Mənfi 2-dir. Onda Y-ı 0-dır. Buna görə bir sistem tənlik qururam. Sistem tənliyimdə onda olacaq ki, Y bərabərdir, KX üstə gəl B-də, yəni yerinə qoyuram. X-in yerinə 0 qoysam, 0-ı K-ya vuranda olacaq 0 üstə gəl B bərabərdir, Y mənfi 2-dir. Sonra yenə burada x-in yenə mənfi 2 k yazıb. Üstə gəlirəm b bərabərdir 0-a. İndi burada nə edirəm? Mənfi 1-ə vurma əməliyyatı aparam. 0 üstə gəl b bərabərdir mənfi 2 qalsın. B bax mənfi 2 olmuş olacaq elə birbaşa burada. Buranı mənfi 1-ə vuranda 2 k çıx b bərabərdir 0 olacaq. Toplama üsulunda bunlar getsə olacaq 2 k bərabərdir. Mənfi 2 ilə 0, mənfi 2. K bərabərdir mənfi 1-ə. K-nı mənfi 1 tapdım. B-ni mənfi 2 var idi elə. Çünki Y qoxunu harada kəsibsə, B həminədə də bərabərdir. Onda Y bərabərdir. KX üstə gəl B tənliyində yerinə qoysan. K-nı aldım mənfi 1, X. B-miz aldıq mənfi 2. Y-də bərabərdir buna. Y bərabərdir mənfi 2 çıxı 2 tənliyi olmuş olacaqdır. Baxaq C bəndinə. C bəndində 2 dənə düz xətt verib burada bizə. Bizə 2 dənə düz xətt verdiyinə görə əvvəlcə yuxarıdakini, sonra aşağıdakını tapaq. Əvvəlcə yuxarıdakını tapaq. Y-ı harda kəsibsə o B-ni verir. Bax, Y-ı kəsib 2-də. X-i isə 2-yə bərabərdir. Y-ı kəsibsə, demək Y-ı qiymət alıb 2-də, X-imiz onda 0-dır. X-ı kəsib 2-də, onda Y-ı 0-dır. Buradan sistem tənliklə həll etsək. Bunu silək yerimiz. Sistem tənliyi burada həll etsəm. Y-ı bəbət KX üstə gəl B-də yerinə qoyuram. KX üstə gəl B-də yerinə qoyuram. X-K-mız X 0-ə bərabərdirsə 0 üstə gəl B bərabərdir 2-yə. İndi X-imiz 2-dir. 2K üstə gəl 0 bərabər 2K üstə gəl B bərabərdir 0-a. Yenə mənfi 1-ə vursam 0 üstə gəl B bərabərdir 2-yə. Mənfi 2K çıx B bərabərdir 0-a. Bunlar getsə sistem tənlikdə 1 də alınacaq burada. Mənfi 2, K bərabərdir 2-yə, K bərabərdir mənfi 1-ə. K mənfi 1-ə bərabərdir, B də burada 2-yə bərabər olduğu görünür. Onda olacaq mənfi KX. K-mız mənfi 1-dirsə, 1-i X-ə vuracaq, eləcə X. B-miz 2-dirsə, üstə gəl 2, bərabərdir Y. Y-ı belə yazıldı, Y bərabərdir mənfi X, üstə gəl 2 oldu birinci tənliyimiz. Birinci tənliyimiz bu şəkildə oldu. İndi ikinci tənliyi necə quraq? İkincisi budur. Bax, aşağıda gedən. Aşağıda gedəni qurmağımız üçün
X-i 1-də mənfi 1-də vurur. X-i mənfi 1-də kəsib. X-i mənfi 1-də kəsibsə, X-a mənfi 1 götürürəm, Y-a 0 götürürəm. Y-ı mənfi 2-də kəsibsə, mənfi 2 bura götürürəm, 0-ı burada götürürəm. İndi bunu tənlikdə yerinə qoysaq, X-dir, bu Y-dir. X-dir, Y-dir. Mənfi 1 yazsa, mənfi K üstə gəl, B bərabərdir 0-a. Sen de 0 koysam 0 çıx. 0 üstüne gel B bərabərdir mənfi 2-yə. Buranı mənfiyə vuraq. Mənfiyə vursaq onda nə olacaq? K çıx B bərabərdir 0-a. 0 üstüne gel B bərabərdir mənfi 2-yə. K üstüne bu mənfi B müsbətdə gəlsə K bərabər olmuş olacaq. 0 ilə 2 toplayanda mənfi 2. K mənfi 2-dir. Burada da B-də baxırıq ki, B-də mənfi 2-yə bərabərdir. Onda Y-ı və K üstə gəl B-də tənliyi yerinə qoysaq, Y-ı bərabərdir K-nın mənfi 2-sə mənfi 2X, B-də mənfi 2 oldu, çıx 2. Olmuş olacaqdır. Bu şəkildə 2 dənə tənliyi almış olduq. Çünki 2 dənə orada xətt gedir. İndi baxaq, çalışma bu neçədir? 9-u yazmamışam. Çalışma 9. Deyir, sadələşdirmə toplama üsulu həll edin. Sadələşdirmə nə deməkdir? Mən sizə əvvəlki videoda dərslərdə qeyd etmişdim ki, əgər kəsr şəklindədirsə, məxrəci itirmək lazımdır. Məxrəci necə itiririk? Hər ikisinə bölünən ortaq ədədi seçirik. 2 ilə 3-ün ikisinə də bölünən ortaq ədəd 6-dır. Demək, hər bir tərəfi mən 6-ya vurmalıyam. 2 ilə 6 ixsa gəlsə 3, 3 ilə 6 ixsa gəlsə qalır 2. 3 ixsa vursam 3 x çıx 2 y bərabərdir 6-ya. 4 ilə 3-ün ortaq məxrəc 12 olacaq. Onda hər bir tərəfi 12-yə vurmalıyam. Burada mən siz əslində burada vurmayın uşaqlar. Onu beyninizdə saxlayın ya da elə burada ikinci dəfə tənliyi qurun. 6 vur x böl 2, çıx y böl 3 vur 6, bərabər 1 vur 6. Burada yaza bilərsiniz. Mən sadəcə qısaca olsun deyə burada başqa qələmlə göstərirəm. 12 ilə 4 ixsa getsə 3, 3 ilə 12 ixsa getsə 4. 3-ü vuracağım sürətdə 3x üstə gəl. 4-ü 2-yə vuranda 8y bərabərdir. 8 vur 12, 96. Toplama üsulu ilə həll edən zaman baxıram ki, hər ikisində 3x, 3x var. Bax, bu mənə sərf eləyir. Çünki hər ikisində eyni əmsallı dəyişənlər var. Amma toplama üsulunda bunları silah varmam üçün biri mənfi, biri müsbət olmalı. Onu yuxarına vuraram mənfiyə, mənfi 1-ə vururam. Mənfi 3x çıx 2y bərabərdir. Mənfiyə vuranda hər birinin işarəsini dəyişirik. Üstəyə 2y bərabərdir mənfi 6-ya. Onda bura qalır 3x üstə gəl 8y bərabərdir 96-ya. Davam edirəm. Burada 3x-lə mənfi 3x gedir. Bunları toplayan zaman 10y bərabərdir 90-a, y bərabərdir, 90 böl 10 eləyir, 10, 90 böl 10 eləyir 9. Düz mü yazdım? 90, 10-a bölürük 9, bəli. Y-ı tapandan sonra aparıb yerinə qoyub x-ı tapırıq. Mənfi 3x üstə gəl, 2y bərabərdir, mənfi 6, birinci səndə yerinə qoyub, fərqi yoxdur, harada siz yerinə qoya bilərsiniz. Sonra mənfi 3x üstə gəl 2 vur 9 bərabərdir mənfi 6-ya mənfi 3x bərabərdir mənfi 6 çıx 18 bu 18-i keçirdim bu cəhətdən mənfi 3x bərabərdir mənfi 24-ə x də bərabərdir 24-ü 3-ə böləndə edəcək 8 demək ki 8 y-mızı harada aldım y 9 nöqtəsi olmuş olacaq bu tənliyin həlli bu şəkildə tənliyimizi həll etmiş olduq keçək baxalım növbəti bəndə B bəndini qeyd etmişəm burada ortaq vuruq olaraq buranı mən bax 4 buranı 4-ə vursam 4-ə ixsa eləsəm gedə buranı da 4-ə vursam düzdüm 6 ilə 3 x-nə də bölünədir 6-da onda buranı 6-ya vuraram buranı da 6-ya vuraram onda buranı da 6-ya vurmalıyam burada da 4-ə vurmuşam səhər tərəfə onda buranı da 4-ə vurmalıyam Baxıram, 4-lər ixtisa getsə, heç nə qalmır, x üstə gəl. 4-lər ixtisa getsə, y bərabər 2-in 4-ə vuranda 8. 6 ilə 6 ixtisa getsə, qalır, x üstə gəl. 6 ilə 3 getsə, 2 qalır. Onda 2-ni y-ə vurmalıyıq. Çünki qalan ədəd surətə vurulur. Nə edək? 2-ni y-ə vururuz. Edir, 2y bərabər 2-in 6-ya vuranda 12. Davam edirik. Görürəm ki, x, x, x isə müsbətdir. Onda birini mənfiyə vurun. Buranı mənfiyə vursam əgər, onda olmuş olacaq mənfi x çıx y bərabərdir mənfi 8-də. X üstə gəl 2y bərabərdir 12-yə.
Bu x-la mənfi x getsə, mənfi y müsbət 2 y edəcək. Böyükdən kiçik çıxırıq. Y bərabər 12-dən 8 çıxıram 4. Y-ı 4 aldıq. Aparıb hər hansında yerinə qoyub x-ı tapıram. Burada məsələn qoysam, x bərabərdir 12 çıx. 2-ni y-a vursam 8. X bərabərdir 4-ə. Düzmü yazdım? Bəli, düz oldu. Onda 4, 4 nöqtəsi olmuş olacaqdır. İndi baxaq C bəndinə. C bəndini deyəsən bıraxmışam arada. Aha, onu da özünüz yazarsınız. C ilə T ilə oxşardı, elə T-ni götürmüşəm. Baxaq. Görürəm ki, bir dənə kəsir var. Bir dənə kəsir olmasın sizin üçün heç bir fərqi olmamalıdır. Bax, məxrəci burada 5-dir. Siz 5-ə nəyə vursanız 5-i itirə bilərsiniz. 5-ə vursanız ancaq. Burada da nəyə vursanız 4-ü itirərsiniz. 4-ə vursanız ancaq. Buranı 4-ə vurmuşsunuzsa itirmək üçün buranı da 4-ə vurmalısınız. Buranı da. Çünki tənliyin hər bir həddini həmin ədədə vurmalısınız. Burada da onda buranı 5-ə vurmalıyam. Buranı da 5-ə vurmalıyam. 5-i 5-ə vuranda 25x çıx. 5-lə 5 x-lar getsə x çıx y bərabərdir. 11-i 5-ə vuranda 55. Burada da mən 3-ə vurmalıyam. 3-ə vursam onda hər bir tərəfi 3-ə vurmalıyam. Burada da 3-ə vurarsınız. Onda hər bir tərəfi 3-ə vurarsınız. Yaxşı mı? Unutmayın hər bir tərəfi vurmağa. Edəcək 3-2-ə və 6-y çıx. Bu 3-lə bu çıxsa gəlsə. Bu niyə mötərizədə yazılan mən uşaqlar? Çünki burada qarşıda mənfi var deyə mən mötərizə yazdım. Qarşıda mənfi var deyə mötərizə yazdım. Siz də burada qarşıda üstəgəl var deyə x üstəgəl y birbaşa yaza bilərsiniz mötərizəsiz. Amma burada mənfi var. Bu 3-ü vurursunuz ha burada. 3-lə 3 qısa gedəndə bu mənfiyə görə bu aşağı düşür axı. Mənfi x üstəgəl y-ın ortadakı işarə dəyişəcək əksinə. Çünki qarşıda mənfi var. Olacaq çıx x. Çıx y bərabərdir. Burada 1-i də 3-ə vuracaqsınız. 3. Ona görə mən burada elə mötərizəyə yazıram ki, mötərizəyə görə qarşıda mənfi var. Açanda bu mənfi ilə açacağım. Bərabərdir 11-i 3-ə vuranda 33. 25 x çıx x. Mənfiyə görə mənfi dəyişir. Üstə gəl y bərabərdir 55. 6 y çıx x. Mənfiyə görə dəyişir. Mənfi y bərabərdir 33. Sonra nə edirik? 25x-dən x çıxanda 24x 24x üstə gəl y bərabərdir 55. 6 y-dan y-ı çıxsam 5 y çıx x bərabərdir 33. Aha, burada x-ları y-ları eyniləşdirmək lazımdır. Baxın, burada 5 y-dır, burada y-dır. Gəlin bunu buna 5-ə bölə bilməyəcək. Burada 24 x idi. X çıxdım 24 y oldu. Gəlin buranı mənfi 5-ə vuraq. Buranı 24-ə vurmaq çətin olar. Gəlin buranı mənfi 5-ə vuraq. Mənfi 5-ə vuraq ki, mənfi 5 y müsbət 5 y ixtisar getsin. Mənfi 5 y-a vursam, 24-ü mənfi 5-ə vuranda 120. 120. 120, mənfi 120 x üstə gəl. Çıx, müsbəti mənfiyə vuranda mənfi edəcək 5 y bərabərdir. Mənfini 55-i 5-ə vuranda 5, 25, 2 yatdı. 25, 2 yatdı. 27. Bu da elədi mənfi. Bir sonra nə qədər böyüdü? 5 y çıx, x bərabərdir 33. İndi mənfi 5 y ilə müsbət 5 y getsə, mənfi mənfi toplayacağım, edəcək. Sual heç xoşuma gəlmədi. Mənfi 121 x bərabərdir. Böyükdən kiçik böyün işarəsini yazmalıyam. Onda eləyəcək mənfi 242. Aha, 242 121-ə bölünür. Allahdan bölünür, pis cavab alınmadı. Mənfi 242-ni 121-ə böləndə müsbət ədəd alacaq. Alacaq 2. X-i 2 tapmışıqsa aparaq yerinə qoyaq, y-ı tapaq. 5 y çıx 2 bərabərdir 33. 5 y bərabərdir 35. Bu təhlükəsində müsbət olacaq. Y bərabərdir 7-yə. Demək olacaq 2 və 7 qiyməti. Eyni ilə C bəndi bu şəkildədir. Özünüz yazarsınız uşaqlar. D bəndi. D bəndində baxaq. Yenə çox sadədir. Bildiyimiz yollar, bildiyimiz üsullardır. Ortaq məxrəc seçməliyik və hər bir həddi həm ədədə vurmalıyıq. 3 ilə 12 üçün ortaq məxrəcimiz olacaq. 3 ilə 12 üçün olacaq. 12-nin özü. Hər bir həddə 12-yə vuraram.
Burada ehtiyac yoxdur. 12-yə vursam 3-ün 12 çıxsa gələn 4. 4-ü bir arada 4x çıx. 12-nin 12 getişinə qalmadı. Y bərabərdir 4-ü 12-yə vuranda 48. Bura 6x üstə gəl 5y bərabər 150. Bax burada fikir versəz mənfi y var. Burada da müsbət y-dir. Xısa gedər, amma burada 5-i çatmır. Onda buranı 5-ə vuraraq 5-ə vur. 5-ə vurmağımız üçün 20x çıx 5y bərabər 48-i 5-ə vuranda 0, 4 yadda 20, 24. Burada da 6x üstə gəlib 5y bərabər 150-yə. Mənfi 5y, müsbət 5y getsə 26x bərabərdir. Toplasam bunları 390 etmiş olar yəqin ki. X də bərabərdir. 390-ı 26-ya bölsək. 39-un içində 26 bir dəfə olsa, gəl belə et burada. 39-un içində bir dəfə 26 qaldı 130. 130-un içində 5 dəfə olarmı? 0, 3 yadda, 13 yadda. Bəli, elə də 15. X bərabərdir 15-ə. X-i 15 tapdıqsa, para bir yerdə yerinə qoyub Y-i tapaq. Məsələn, harada qoyaq? X-i 15 tapmışıq. 6-nı 15-ə vursam neçə edəcək? 60, 30, 90. 90 üstə gəl 5y bərabərdir 150-yə. 5y bərabərdir 150-dən 90 çıxsam 60-a. Y bərabərdir 12-yə. Demək ki, X-i 15, Y-i 12 tapmış olduq. Keçirəm növbəti misalımıza. Qonşu olan növbəti misalı harada yazmışam? Məndə burda. Ev bəndini yazmışam. Baxaq, 3-dür, 8-dir. 3-nə 8 üçün ortaq ikisinə də bölünən ədəd yəqin ki, 24 olacaq. 24-ə vururam hər tərəfə. Buranı da 24, onu da bunu da 24-ə vururam. 24-ə vuranda ixtisar getsə 8. 8-i 1-ə vursam 8V çıx. Bununla bu ixtisar getsə 3. 3U bərabər 24-ü 3-ə vuranda 60, 12, 72. Burada da 7U üstə gəl 9. V, nəsə V ilə U-lar olanda heç xoşum gəlmir, çünki bir-birlərini oxşuyurlar. U, V belədir, U, U belədir. Mənfi 2-yə. Baxaq, hansıları eyniləşdirək? Birində, bax, birində mənfi 3 U-dur, birində müsbət 7-dir. Gəlin, belə eləyək, birini 7-yə vuraq, birini 3-ə vuraq. Nə də uzun gedir. Bunu vuraq 7-yə, bunu vuraq 3-ə. Birində mənfi 21, birində müsbət 21 alınacaq U-lara. Aha. 7-yə vursaq 56V çıx 21U bərabərdir. 14 bir yadda 49 bir yadda 50. Bunu da olacaq 20. Bunun yerini də şeydə uşaqlar, toplamada yer dəyişmə qanunu bilirsiniz ki, doğrudur. Toplanılan yer dəyişiklikdə cəm dəyişmir. Onda birinci 9 9-u 3-ə vurmalıyam. Aha, eləyəcək 27. 27 V, V-lər alt-alta düşsün deyə elədim. Üstə gəl 21 U bərabərdir. Mənfi 2-3-ə vuranda mənfi 6. Bax, indi mənfi 21 U-na müsbət 21 U getsə, bunları toplayacaqsınız, bunları da toplayacaqsınız. 13, 70, 83. 83 V bərabərdir. 504-dən də çıxırıq 6-nı. 498, 498. V də bərabər 498-i böləcəksiniz 83-ə. Yəqin ki, 6 dəfə düşür. 6, 3, 18, 1 yadda, 48, 1 yadda, 49. 0. Demək, V-miz oldu 6. V-ni 6 tapmışıq. Apar yerinə qoy. 7 U, üstə gəl 9 vur. V-ni tapdıq, U-nu tapdıq, V-ni tapdıq. V 9 vur 6 bərabər mənfi 2. 7 U bərabər mənfi 2 çıx. 9-u 6-ya vuranda 54. 7 U bərabərdir mənfi 56. U da bərabərdir mənfi 8. V-miz 6, U-muz mənfi 8 olmuş oldu. İndi baxırıq F bəndinə. F bəndində nə edəcəksiniz? F bəndində biraz fərqlilik nədədir? Heç o qədər də fərqlilik yoxdur. Bizdə həmişə iki dəyişən yan-yan olurdu. Ədədimiz isə bu tərəfdə olurdu. İndi heç nə, hərəsini öz yerinə qoyacağım. 4A çıx 5B bərabərdir. Mənfi 10 keçirib bir tərəfə müsbət 10 şəklində. Burada da 5, 5, 3 isə ortaq məxrəc əvvəlcə tapaq. Ortaq məxrəc 5, 5, 3-ə bölünən ədəd 15-dir. Hər birini onda 15-ə vurmalıyam. 15-ə vuran zaman bundan bu hissəsi qalır 3. 15-ə vuran zaman ixtisar getsə qalır 3, 3-ə vuracaqsınız. 15-ə vuran zaman da qalacaq 5, 5-i 1-ə vuracaqsınız. 3A çıx 3B. Burada da 15-lə 3 çıxsa qədər də qalır 5.
Qalır 5. 5-i 1-ə vuranda eləyəcək 5. Buradakı 5-i keçirdən bu tərəf əks işarə ilə mənfi 5 yazıram. Normal tənliyi halına düşsün. Görürsünüz, birində 4 adı, birində 3 adı. Eyniləşdir, birində mənfi 5 B-dir, birində 3 B-dir. Ya A-ları, ya B-ləri eyniləşdirə bilərsiniz. Məsələn, A-ları eyniləşdirmək istəsəz, birini mənfi, bunu mənfi 3-ə vurun. Bunu isə 4-ə vurun. Birində mənfi 12 A, birində müsbət 12 A alınacaq, olar gedəcək. Vuranda da bunu da, bunu da mənfi 3-ə, bunu buna mənfi 4-ə vurmalısınız. Uşaqlar, tənliyin ardını da özünüz həll edərsiniz. İndi baxaq çalışma ona. Çalışma onda nədir? İki hədlinin hasilini taparaq tənlikləri sadələşdirin və toplama üsulu ilə kökünü tapın. Sadələşdirək. Sadələşdirmək üçün neyin eməliyik? Vurmalıyıq, açmalıyıq, x-lar, y-lar, ədədlər hərəsi bir tərəfə yığmalıyıq. Vursaq, eləyəcək x, y-ə vuranda x, y. X-i 5-ə vursaq, üstə gəl 5x. 3-i y-ə vursaq, üstə gəl 3y. 3-ü 5-ə vursaq, üstə gəl 15. Bərabərdir. X-i y-ə vursam, x-y. X-i 8-ə vursam, müsbət 8x. 1-i y-ə vursam, üstə gəl y. 1-i 8-ə vursam, üstə gəl 8. İndi ədədlər, x-i y-lar sola, ədədləri sağa yığıram. Baxın, x. Heç belə eləməyim, uzatmayım. Gəlin, aşağımda yazın. 2x-i 5-i y-ə vursam, 10x-y. 2x-i 7-ə vursam, üstə gəl 14x. Mənfi 3-ə 5-ə vursam, mənfi 15y. Çıx 21 bərabərdir. Baxın, burada qarşıda 2 var. Bunu belə tuturam. 5x-y-ə vuram, 5x-y. 2-yə vuranda 10x-y. 10x-y. 5x-i 1-ə vuram, 5x. Onu da 2-yə vuranda 10x. Üstə gəl 10x. Mənfi 6y-ə vuranda, mənfi 6y. Mənfi 6y-ı 2-yə vuranda, mənfi 12y. Mənfi 6-nı 1-ə vuram, mənfi 6. 2-yə vuranda, mənfi 12 olmuş olur. Baxın, sizə bir söz deyim. Bərabərliyi, bu bərabərliyi sərhəddi görürsünüz. Sizə demişəm ki, bərabərliyin solunda və sağında eyni işarəli, eyni əmsallı dəyişən varsa islah edə bilərsiniz. Bax, x-i qırıq burada müsbətdir, burada da x-i qırıq müsbətdir. Mən sizə demişdim ki, biri mənfi, biri müsbət olanda islah edə bilirik. Burada da eyni şeydir. X-i qırıqı, bax, bərabərliyin bu tərəfinə gətirsəm, mənfi x-i qırıq olacaq. Onda bu müsbət, bu mənfi olduğuna görə bunlar islah gedəcəklər, düzdürmü? Onda elə o tərəf bu tərəfə keçirtmədən, heç nə eləmədən. Bərabərliyin hər iki tərəfi, əgər eyni işarəlisə, onda islah edə bilərik. Əgər bərabərliyin ikisi də eyni tərəfindədirsə, ikisi soldadırsa, onda biri mənfi, biri müsbət olmalıdır. İkisi sağdadırsa, onda da biri müsbət, biri mənfi olmalıdır. Yox, əgər biri sağ, solda, biri sağdadırsa, onda biri mənfi, biri müsbət olmalıdır. 5x üstə gəl 8x edəcək 13x. Yazıram burada 13x. 8, yox, mən nə yazdım belə? 5x-i 8x-i bərabərliyin bu tərəfinə gətirən zaman mənfi 8x olacaq. 5x-lə mənfi 8x, mənfi 3x eləyəcək. Baxışlayın. Mənfi 3x. 3y, bu da mənfi y olacaq. Niyə görə? Bərabərliyin bu tərəfinə gətirəcəm, bu tərəfə mənfi y olacaq. 3y çıx, y eləyəcək 2y, üstə gəl 2y bərabərdir. 15-i mənfi 15-dir. Soldadır. Sağa gətirəcəm, bərabərliyin sağında da ədədlər yığmaqsa. 8 çıx, 15 eləyəcək mənfi 7. İndi bura baxıram. Bax, 10x-y, 10x-y 7. 10, müsbət 10x-i bunun yanına gətirsəm, sərhədi keçsəm belə, sərhədlə keçə-keçə gəlsə olacaq mənfi 10x. 14x-dən 10x çıxanda qalacaq 4x. Burada mənfi 12y-i bu tərəfə gətirsəm, müsbət 12y-i edəcək. 15 bu mənfidir, bu müsbətdir. Böyükdən kiçik çıxıb böyüyün işarəsini yazacağım. Eləyəcək mənfi 3y. Mənfi 3y bərabərdir. Mənfi 12 sağdadır. Mənfi 21-i sağa gətirəndə müsbət 21 olacaq. 21-dən də 12 çıxanda qalacaq 9. İndi baxaq görə eyni olan bir şey varmı? Xeyr, eyni olan heç bir şeyim yoxdur. Biri mənfi 3x-dir, biri 4x-dir, biri 2y, biri 3y-dir. Bunu 3-ə, bunu 4-ə vuraram, bunu 3-ə vuraram. İkisini 12-yə gətirərəm. Onda bunu 4-ə, bunu 3-ə vuraram. Gəlin, vuraq tənliyimizi həll edək.
Bunu neçə vurarım, deyim 4-ə. Mənfi 12 x üstə gəl 8 y bərabərdir. Mənfi 7, mənfi 28, 12 x çıx 9 y bərabərdir 27-yə. Bununla bir ixtisar getsə, mənfi y, bundan bunu çıxırıq, mənfi y bərabərdir. Onda bundan da bunu çıxıb mənfi 1 yazıram. Y da bərabərdir. İkisi tərəfində mənfi varsa atıram, müsbət 1 yaza bilərəm. Y-ı tapdımsa aparıb yerinə qoyub x tapacağım. 12 x bərabərdir 27 üstə gəl 9-u bu tərəfə keçirəm müsbət olur. Y-ı da yanında 1-dir deyə heç nə dəyişmir. 9 olur. 12 x bərabərdir 36-ya. X bərabərdir 36-ın 2 bölündə 3. Demək ki 3 və 1 nöqtədə olmuş olacaqdır. X 3-dür, Y-ı 1 nöqtəsi olmuş olacaqdır. B və C bəndlərini uşaqlar özünüz yazarsınız. Gələn video dərsimizdə tənliklərində məsələ qurma həllini izah edəcəm. Videoya bəndirsəniz like etməyi, kanala abunə deyilsəniz, abunə olub mənə dəstək olmağı, bir də kanalı paylaşmağı unutmayın. Gələn video dərsimizdə görüşərik, hələlik.